Salam əziz dostlar, əziz izləyicilər. Bugün biz Pənah bəylə bir qərara gəldik ki, bir Facebook sosial şəbəkəsindən canlı efirə çıxaq və ölkədə baş verən son siyasi ictimai vəziyyəti müzakirə eləyək və bunu sizlərə canlı təqdim eləyək. Əsasən müzakirə mövzumuz, yəni Ramiz Mehdiyevin məlum toy məclisi, Ramiz Mehdiyevin o toy məclisindən sonrakı siyasi reaksiyalar, yəni bu toy məclisinə və buradan çıxan siyasi nəticələrə müxalifətin, iqtidarın reaksiyaları və mövqeyidir əsasən. Bundan bağlı bildiyiniz kimi əsasən iki mövqe var. Bir tərəf məsəl üçün Ramiz Mehdiyev bu toy məclisində və bu toy məclisi ilə verdiyi mesajla bağlı qınayır və Ramiz Mehdiyevin belə deyək də siyasi dildə desək üzərinə gedir. Digər tərəf isə daha çox bu məsələnin iqtidar daxili məsələ olduğunu və müxalifətin bu məsələdə çox da belə deyək də iştirak etməməli olduğunu qeyd edir. Əsasən də bunu iqtidarın özünün etməli olduğunu ilə əsaslandırırlar. Elə bundan bağlı biz düşündük ki, Pənah bəylə bir müzakirə eləyək. Güman eləyirəm ki, bu müzakirə sizin üçün də maraqlı olacaq. Mən istəyərdim ki, elə bu mövzu ilə bağlı Pənah bəy başlasın, sonra biz birgə fikirlərimizi mübadilə edək. Təşəkkür edirəm Tural bəy. Hesab edirəm ki, bu Facebook'tan sonra yani yazılı başka şekilde YouTube'a vesaire yerleştirilebilir, öyle mi? Yoksa bu Yəqin ki, gelir. yəqin ki, dostlar sonra YouTube'a Mən yani koyacaklar. Facebook'tan. məsələnin bu koyuluşunu bir qədər dəqiqləşdirmək Buyurun, istəyərdim. buyurun, tabii. Məlum bir toy hadisəsi vardı və biz hamı kimi bəygəlinə, yani ailə quranlara xoşbəxtlik arzuladıq. Amma eyni zamanda indiki dövrdə, pandemiya dövründə olan məhdudiyyətlər ki, bir çox gənclərimiz, onların valideynləri, yaxınları, o cümlədən toy şənlikləri, yaz məclisləri çox ciddi bir çətinliklərlə demək üz-üzədir. Belə bir şəraitdə əlbəttə ki, bu tədbirin xalqa meydan oxumaq kimi dəyərləndirdik bir çoxları, jurnalistlər, ayrı-ayrı vətəndaşlarımız, hətta siyasətçilərimiz. Və sonra da demək buna bir reaksiya verildi. Və bundan sonra içərisində bu toy məsələsi öz aktuallığını və ona reaksiya öz aktuallığını xeyli dərəcədə azaltdı. Əsas məsələ bu hadisədən sonra keçmiş prezident administrasiyasının rəhbəri Ramiz Mehdiyevin əleyhinə başlanan bir demək kampaniya başladı və demək bu məsələnin qızışdırıcı tərəfi də Ramiz Mehdiyevin özünün reaksiyaları oldu. Məlum iki bəyanatlar. yazısı oldu AMEA-nın demək rəsmi saytında yayımlanan oradakı onun fikirləri və daha sonra da demək buna qarşı reaksiyalar istər iqtidar yönlülər tərəfindən, istər müxalifət tərəfindən və ümumiyyətlə cəmiyyət tərəfindən və bununla yaranmış, indi bu şəraitdə yaranmış vəziyyət məncə ilkin dövrdəki mahiyyət və məzmunundan xeyli dərəcədə dərinləşdi. Nəyindən ibarət oldu? Bir əvvəlcədən mən onu deyim. Açıq-aydın belə bir cəhdlər olmağa başladı ki, bunu Ramiz Mehdiyev və qanun, Ramiz Mehdiyevin toy hadisəsi və bu pandemi ilə əlaqədar karantinlə bağlı məhdudiyyətlərə əməl olunub olmaması məsələsi olmaq əvəzinə bunu bir iqtidar müxalifət məsələsi kimi qələmə verməyə çalışdılar. Ramiz Mehdiyev müxalifət kimi təqdim eləməyə başladılar iqtidara. Və digər tərəfdən isə daha sonra elə bizim özümüzün müxalifətdən olan bəzi dostlarımızın da iştirakı ilə bilərəkdən ya bilməyərəkdən bunu hətta müxalifət daxili hesablaşmalara gətirib çıxartdılar ki, burada da bu Ramiz Mehdiyevin həqiqi müxalifət, sonra bəzi demək siyasi partiya sədrlərini də bir siyahı vardı, böyük siyahı məhkəməyə verməklə hədələməsi və bunu həqiqi müxalifət kimdir, qeyri həqiqi müxalifət kimdir, Ramiz Mehdiyev kimləri nəzərdə tutur şəklində yönləndirməyə çalışdılar ictimai rəyi ki, mən bunu olduqca zərərli və bu hadisənin mahiyyəti ilə əlaqədar olmayan və Azərbaycanda demək müxalifətə qarşı və demokratik qüvvələrə qarşı bir təbliğat təxribat versiya hesab elədim və indi də demək eləyirəm. Sübutum da var əlimdə. Məsələn, demək içərisində bəzi bizim mediada olan dostlarımızın şəxsləri içərisində
şərhçilərin və xüsusən də iqtidar yönlülər maksimum bir şəkildə belə qələmə vermək istəyirlər ki, güya həqiqi müxalifət sözünü işlədərkən Ramiz Mehdiyev qeyri-həqiqi müxalifət olmasını da ehtiva edib orada və bu da güya o adı çəkilən ki, partiya sədrləri var. Demək, orada demək, buna onların nəzərdə tutub. Halbuki, mətin ortadadır və bu mətində açıq-aşkar üç kateqoriyadan olan adamları gətirib. Deyir ki, həqiqi müxalifətin bir siması var. Deməli, onu tənqid edənləri də burada nəzərdə tutur. Hətta içində məhkəməyə verdiklərini də, vermək istədikləri də ora daxildir. Yəni, biz müxalifəti başa düşdük, eləmi? Bəli. Amma orada sadalayır üç kateqoriya insan. Keçmiş məmurlar, iqtidara həm də loyal olduqlarını bildirən. Demək, o da var. Millət vəkilləri, keçmiş məmurlar və jurnalistlər. Bəli. Yəni, burada nə partiya sədrləri var, nə partiya, nə siyasi müxalifət var və s. Və o baxımdan da... Kateqoriyaları böləndə, bəy, partiya sədrləri kateqoriyası qoyub ayrıca. Yəni, partiya sədrləri, məsələn, gedir... Yox, o, mən hesab edirəm ki, hər bir Azərbaycan... Yox. Partiya sədrləri yoxdur. Mən sizə oxuya bilərəm bunu. Yox, bəy, mətində var idi. Yox, ayrıca yox. Partiya sədrləri. Yox, ayrıca partiya sədrləri yoxdur. O hissədən gelir. Söhbət görməkdir. Tural bəy, mən diqqəti ora yönəltmək istəyirəm ki, konkret olaraq bu haqqında danışdıq. Məsələ belədir. Deyir ki, demək... Bəy, o siyahını təqdim edir. Onlar dünən dediklərinə bugün və sabah eyni əminliklə imza ata biləcəklərmi? Bu, qarayaxma kampaniyası göstərdi ki, həqiqi müxalifətin bir siması olduğu halda özünü iqtidara layaq göstərən bəzi millət vəkillərinin, keçmiş məmurların, jurnalistlərin lazım gəldikdə bir neçə siması ola bilərmiş. Burada heç yox, bir... Yox, burada yoxdur. Bə, və üstəlik, lakin... O siyahılaşdıranda... Yox, o da var, partiya sədrləri, jurnalistlər... Yox, icazə verin, mən istə deyim. O siyahılaşdırma isə ona aiddir ki, Ramiz Mehdiyev hesab edir ki, onun şərəfləri... Qulaşdırıb yəni. Ramiz Mehdiyev hesab edir ki, o hissədə, bu çıxışlarında bir çox millət vəkilləri, yazılarında jurnalistlər, partiya sədrləri onların içərisində demək, sadalayıbdır müxtəlif, adlar da çəkibdir. Onların çıxışlarında ona qara yaxılıbdır, iftira edilibdir və onun şərəf və ləyaqəti tapdanıbdır və böhtan atılıbdır. Vətəndaş Ramiz Mehdiyev belə hesab edir və deyir ki, mən onları məhkəməyə vermək hüququnu özümdə saxlayıram. Məsələn, mən çox böyük, demək doğrudan da təəccüb eləyəcəm ki, ona qarşı çox ciddi bir ittihamlar irəli sürdü. Hörmətli ADP sədri Sərdar Zəloğlu Rusiyanın agenti adlandırdı, rezidenti adlandırdı, xəyanətdə suçladı və mənə elə gəlir ki, və dedi ki, mən hazıram məhkəməyə. Ramiz Mehdiyev onu məhkəməyə verməsə və bu məsələlərin təksirini tələb eləməsə, bu ittihamlar artıq həqiqət kimi onun üzərində qalacaqdır. Buradan Sərdar Cəlaloğlunun güya əvvəllər hansısa bir fikir deyib, indi başqa fikir səsləndirməsi məntiqi çıxmır axı. Ona görə də qoy, üzr istəyirəm, qoy bunu yekunlaşdırım. Məsələn, mən bilirəm ki, Sərdar Cəlaloğlu neçə illərdir yəni, bu barədə danışır. Mən sizdən də məsələn, orada adı çəkilənlərini nəzərdə tuturam. Sizdən də bu Ramiz Mehdiyev haqqında bu skandal ortalığa çıxana qədər də dəfələrlə adı çəkilməklə Ramiz Mehdiyev haqqında indi səsləndirdiklərinizi əvvəllər də bu və ya başqa bir formada eşitmişəm. Deməli, heç bir halda o həqiqi müxalifət olmayanlar ki, güya bunu belə süni şəkildə çıxartmaq istəyirlər, məncə bunu siyasi partiyalara aid deyil, Ramiz Mehdiyev bunu nəzərdə tutmur və mən çox təəccüb edirəm ki, məsələn, Tural Abbası necə özünə bunu qəbul edir ki, sən demə Ramiz Mehdiyev məni nəzərdə tutur. Yə bəy, biz mövqeyimiz... Yəni, burada özür istəyirəm, Tural Abbası, bir məqsəd nədir? Burada söhbət şəxslərdən getir. Təbii ki. Bu məsələni sonra nə deyirlər? Osa gedirsən deyək ki, hansısa bir televiziyaya sual verirlər, hər şey qalır qıraqda bu, bütün bu hadisə. Bəl. Ki, həqiqi müxalifət kimdir, qeyri-həqiqi müxalifət kimdir, siz bax danışmışsınız, sizi məhkəməyə verirlər. Amma danışmayanları məhkəmə verir. Onlar nə üçün vermir? Bizim bəzi demək, siyasətçilərimiz içlərində, məsələn, Sərdar Cəlaloğlu kimi çox təcrübəli bir siyasətçi də var, düşür o təliyə və dərhal deyir ki, danışmayanlar, onlar da Rusiyanın adamlardır. Məsələn, deyirəm, hələ mi? Və indi əks təqdirdə də bu, əgər o biri tərəfdə bu cür yanaşsa məsələyə,
Başlayır didişmə, yaddan çıxır bu məsələnin mahiyyəti, təkrar edirəm. Xalq və xalqa meydan oxuyanlar, iqtidar daxilində Rusiyanın, burada uzun müddət Rusiya fərəz siyasət yerdən kütlə və ilaxır və s. başlayır müxalifət daxilindəki dava, qırğın və didişmə. Mən hesab edirəm ki, bu yanlışdır. Bəy, mən sizlə nə dediklərinizin böyük əksəriyyətindən razıyam, amma o nüansdan razı deyiləm ki, yəni elə bir, yəni ya mən belə başa düşdüm, ya siz elə fikirləşsiniz ki, Burhamiz Mehdiyev olayından daha çox yəni müxalifət daxili narazılığın artması üçün istifadə olunur. Yəni göyə hakimiyyətdə, yəni belə mən anladım ki, sizin dediyinizdə belə. Mən düşünmürəm ki, məsəl üçün, hakimiyyətin hazırki problemi müxalifət daxilində nifaq salmaq, müxalifəti kateqoriyalara bölmək, məsəl üçün, prinsipial, qeyri-prinsipial filan kimi bölüşdürmək deyil. Mən sözün həqiqi mənasında düşünürəm ki, hakimiyyət nəhayət ki, hansısa formada Ramiz Mehdiyevin üzərinə gedir. Yəni, Ramiz Mehdiyevin sonuncu dəfə Heydər Əliyev ordeni alaraq Milli Elmlər Akademiyasına prezidentliyinə təqaüdə göndərilməsi bu prosesin başlanğıcı idi və artıq Ramiz Mehdiyevin toy məclisi o belə deyək də sonuncu damla rolunu oynadı. Çünki tək bunu axı müxalifət olaraq biz tənqid eləmirik. Məsəl üçün deyək, bəzi müxalifət məsəl üçün deyək də partiya rəhbərləri içsiz qarşı maksimum çalışır bu məsələdə ehtiyatlı olasınız ki, məsəl üçün şey Ramiz Mehdiyev bizim davamız Ramiz Mehdiyev davası deyil, hakimiyyət öz məsəl üçün də belə bu kontekstdə. Yox, məsəl üçün yox. Niyə konkret? Yəni elə deyil. Yox, yox, yox. Konkret adın nəyə ki bir halda deyirsiniz? Deyil, biz deyirik ki, qurucusu və rəhbərlərindən, arxitektorlarından, memarlarından biri olan bizim davamız bu mövcud ictimai siyasi sistemdir. Bəli, təbii. Ramiz Mehdiyev o sistemin məmurluğundan qismən uzaqlaşıb, amma mən sizə deyim ki, Milli Elmlər Akademiyasının prezidenti kifayət qədər böyük vəzifədir. Hətta müəyyən mənada Azərbaycan gerçəkliyində həm də siyasi mahiyyət daşıyır. Və biz o sistemlə mübarizə aparırıq. O sistemi bugün təcəssüm elətdirən konkret bir iqtidar var ortada. Onun lideri var. Və bizim, yəni, bizim apardığımız bu mübarizə şəxslərə qarşı yox, konkret olaraq təkrar edilən, o sistemi xarakterizə edən antidemokratizm, avtoritarizm, saxta seçkilər, korrupsiya, insan hüquq və azadlıqlarının tapdanması, siyasi məhbus problemi və s. bu kimi problemlərdir. Ona görə də bir daha təkrar edilən, bizim üçün bir daha təkrar edilən bu məsələlər önəmlidir. Prioritet olan budur, bu bir. İkincisi, biraz da məsələnin o, necə deyərlər, siyasi etik tərəfinə gəldikdə isə biz ölülərlə yox, mən hesab edirəm ki, Ramiz Mehdiyev siyasi cəhətdən, xüsusən bu hadisələrdən sonra bir siyasi ölüdür. Onun yaxınlarının qolları qandalanandan sonra, üzərinə bu kampaniya başlayandan sonra mən onu siyasi cəhətdən bir daha təkrar edirəm, meyit hesab edirəm, öyle hesab edirəm. Biz ölülərlə yox, dirilərlə vuruşuruq. Diri olan o sistemdir və bugün o sistemin içində olan vəzifə sahibi. Bu əslində məsəlsin deyək. Bizim yanaşmamız budur. Mənim yanaşmam odur ki, Ramiz Mehdiyev qətiyyən hələ ölü deyil. Məsəlsin, adam özü öz üç bəyanat verib, indi o barədə danışarıq. Üçündə də hansısa kontekstdə təhdid var. Ölü təhdid edə bilməz dirini. Ölü necə ölü olur, hakimiyyətə Rusiya ilə təhdid edir, gəb başqa cinayətlərin üstünü açmaqla təhdid edir, vuruşur, yazır, pozur, hədə qorxu gəlir, məhkəmə ilə hədə, bu ölü deyil və ölüsü budursa, bunun dirisi necə olardı? Yəni, əslində dirisi prezident administrasiyanın rəhbəri Ramiz Mehdiyev. Onda daha belə deyək, sakit, indi daha agresivdir və mən düşünürəm ki, baxın, mən məsəl üçün, biz də indi, biz müxalifət partiyası olaraq, bizim də yəni, biz necə yanaşırıq, məsələ, AK partiyalar və yaxud da bizim mövqeyimiz necə Ramiz Mehdiyev bu sistemin əsas daşlarından biri idi. Və Ramiz Mehdiyev bu və digər səbəbdən hakimiyyət daxili çəkişmə olsun, iqtidar olsun, klanlar arası savaş olsun, nə olur olsun, nisbətən mövqeləri zəiflədilib, vurulub başqa bir iqtidar daxili qrupla. Amma bu hələ də Ramiz Mehdiyevin tam ölü olduğunu deməyə əsas vermir. Biz şəxsən mənim üçün bu gün Ramiz Mehdiyev necə rəqibdirsə, elə də məsəl üçün deyək, Mikayıl Cabbarov rəqibdir, elə də tutalım ki, İnam Kərimov rəqibdir, elə də tutalım Əli Əsədov rəqibdir, yəni başda duran, həmçində İlham Əliyev, yəni iqtidar partiyasının rəhbəri olar, o da rəqibdir bizə. Və biz müxalifət partiyası olar, iqtidar nümayəndələrinin istənilən birinin
cəmiyyətdə ifşa olunması, onun törətdiyi əməllərin aydınlığa çıxarılması və yaxud da cəzalandırılmasının tərəfdarıyıq. Məsəl üçün, mən indi Ramiz Mehdi tutam, deyək ki, siyasi Mehdi, deyək ki, xalqdan uğradığını, taladığını rahat iç. Dağıt hələ altdan-altdan da təxribatlar elə, orada bir iclas qur, burada bir iclas qur, nə bilim, parlament seçkilərinə müdaxilə elə, özünə yaxın dairələri deputat seçdir. Yəni, bu baxımdan mən düşünürəm ki, müxalifət marağında olmalıdır ki, iqtidardan istənilən bir figur zəiflədilsin, vurulsun, sıradan çıxarılsın ki, müxalifətin mövqeyləri, yəni bu ən primitiv yanaşmadır da, yəni ki, möhkəmlənsin. Yəni, mən o düşüncədə deyiləm ki, biz deyək ki, məsələn, hər şey özləri bilər, Ramiz Mehdiyevdir və tam hazır ki, iqtidardır, qoy öz aralarında məsələlərini həll eləsin. Qətiyyən, Ramiz Mehdiyevin bu xalqın minlərlə evladını bədbaxt elədiyi faktı var, ailələrin dağılmasından tutmuş, dövlətin və dövlətçinin bu vəziyyətə düşməsi, mediamızın bu vəziyyətə düşməsi, mühafizə orqanlarımızın hansı vəziyyətə, yəni bütün, baxın, 29 il deyək, neçə ildir, bu adam özü deyil, 49 ildir mən dövlətçiliyə qulluq eləyirəm, 27 ildir aparat rəhbərdir, səhv eləmirəm. Yox, 26 ildə, yəni... Hə, 26 il olsun. Yəni, bu 26 ildə törətdiklərinin cəzasını çəkmədən bu adamı rahat bıraxmaq olmaz. Yəni, bu rahat gedib, hətta sabah bir bəyanat versə ki, mən artıq çəkildim, siyasətdən çəkilirəm və mənlə işiniz olmasın, yıxılana balta vurmazsa, biz deyəcək, xeyr elə deyil, qardaş, gəl cavabını ver. Dünənə qədər hakimiyyətin, iqtidarın və yaxud da bu vəzifənin sənə verdiyi səlahiyyətlərdən istifadə edib, kənarda dura bilirdinsə, kürəkəninin özbaşınalıqlarını örtə bilirdinsə, indi elə deyil, ən azından hakimiyyət də səni sıxışdırırsa, gəl cavabını ver. O baxımdan mən düşünürəm, həm də burada bir məsələ də var, Pənah bəy, bunu da qeyd eləyək. Biz, məsəl üçün, mənim üçün də sizin yanaşmanızı da qeyd eləyərsiniz. Mənim üçün Ramiz Mehdiyev Azərbaycanda 5-ci kolon deyilən ki var, bunu biz demirik də, İlham Əliyev deyil. 5-ci kolonun faktiki rəhbəridir və adamlar hər an, hər an, yəni mən düşünmürəm, hər an istədiyə, məsələn, niyə də dövlət çevrişi eləməsin? Məsələn, parlament hazırda biz nə deyir? Mehdiyevçi parlament deyirik, demək, bunun kifayət qədər orada adamları var. Hüquq mühafizə orqanlarında yerləşdirdiyi kifayət qədər adamları var, orduda kifayət qədər adamları var və əslində dövlət çevrişinə cəhət və yaxud da dövlət çevrişin belələri eləyir və ona görə biz bunların neytrallaşdırılmasının tərəfdarı olmalıyıq ki, bunlar neytrallaşdırılsın, bunlar ifşa olunsun. Yoxsa ki, məsəl üçün, cəbhəçiləri tutublar, aparırlar ki, dövlət çevrişində cəhd. Əslində, dövlət çevrişində cəhd Ramiz Mehdiyev və onun ətrafının edə biləcəyi bir şeydir. Yəni, indiyə qədər etməyiblərsə, bizim xəbərimiz olmayan hadisələr. Yəni, mən ona görə düşünürəm ki, müxalifətin bu məsələdə mövqeyi konkret olmalıdır. Mənə maraqlı deyil, məsələn, iqtidarın Ramiz Mehdiyevə münasibəti necə olacaq? Mənim özümün ona qarşı mövqeyim olacaq, sabah istənilən iqtidar nümayəndəsinə qarşı da olacaq. Amma, məsələn, telekanallara baxanda, müxtəlif millət vəkillərinin bəyanatlarına baxanda və yaxud da elə Ramiz Mehdiyevin özü dediyi kimi, dünənə qədər Mehdiyev və Mətiyə deyənlərin bir gün onun üzərinə getməyə, onu deməyə əsas verir ki, hazır ki, iqtidar da zaten onun üzərinə gedir. İndi hansı, nə dərəcədə, hansı dərəcədə o başqa məsələ. Yəni, mən düşünürəm ki, Ramiz Mehdiyev ciddi təhlükə. Mən bu yanaşmanı demək qüsurlu hesab edirlər. Ola bilər, bəy. Niyə qüsurlu hesab edirlər? Öz argumentlərimi səsləndirir. Buyurun. Yəni, Ramiz Mehdiyev öz cinayətlərinə görə cavab verməlidir. Təbii. Biz də onu istəyirik. Bu dövrdə bir neçə dəfə seçki saxtakarlığı olub, prezident və parlament seçkiləri saxtakarlığı. Hələ bələdiyyələrə hesaba qatmasa. Və hakimə zəbt olunub bir neçə dəfə. Bəli. Və o işin başında duran əsas icraçı adam Ramiz Mehdiyev olubdur. Bəli. Bu ölkə son 26 il ki, deyir Ramiz Mehdiyev, dəhşətli bir korrupsiya sistemi şəklində formalaşıbdır. Ramiz Mehdiyevdən son dövrə qədər bu korrupsiya komissiyasında sədri idi, antikorrupsiya komissiyasının. Və Ramiz Mehdiyevdə bu cür sistemin yaradılmasına iştirak edibdir və kifayət qədər də elə özü də bəhrələnibdir, qohumları da bəhrələnibdir. Elə o məlum mərasimin keçildiyi 4 hektarlıq bağ evi o bir obyektdir. Yəni o biridir, o biridir. Demək, bunun elə göstəricisi idi. Ramiz Mehdiyev Azərbaycanda demokratik quruluşun formalaşması və insan hüquq və azadlıqlarının
demek beraber olması yolunda en ciddi ideoloji bir sıra hallarda onun aparılan işi nəzəriyyələşdiribdi ve praktik siyasi şekilde hayata geçiribdi. Ve hiç şüphesiz ki bu müddət ərzində torpaqlarımızın işğal altına kalmasında hiç şüphesiz Azərbaycan xarici siyasetinin bugün onun məqaləsində yazdığı kimi doğru düşünülmüş konsepsiyasının olmaması, milli xarici siyaset konsepsiyasının olmaması, Rusiyaya karşı münasibətdə xüsusən vassal ve təslimçi siyasetin yürüdülməsi, bu da xeyli dərəcədə Ramiz Mehdiyevin adıyla bağlı olan, fəaliyyətiyle bağlı olan bir məsələdir. Bütün bunlar qalıb bir kənarda və bizim tələbimiz hal-hazırdakı iktidara və onun liderinə, Prezident İlham Əliyevə, niyə? Çünki konstitusiyaya görə onun vəzifəsidir bu məsələlərin münasibət bildirmək və bunların fəsadlarından qaldırmaq əvəzinə, bu məsələlərə diqqət yetirmək əvəzinə, hansısa bir toy düğün məsələsində tıxanıb qalmaq və demək Ramiz Mehdiyevin görə cavabın yalnız artıq vəzifədən çıxmış 84-85 yaşlı bir adamın özündən tələb eləmək kimi mənim fikrimcə faydasız və səmərəsiz bir işə girişmək kimi görünür. Halbuki biz bu sualları açıq və neçə şəkildə qoyuruq. Necə olmuşdur ki, məsələn, mən bu sualı elə sizə də və digərlərini də olmuşam. Necə olmuşdur və kim məsuliyyət daşıyır ki, kimlər məsuliyyət daşıyır ki, sizin iddia elədiyiniz kimi və əsassız da görünməyən iddialarınız kimi Azərbaycanın ən mühüm dövlət vəzifələrindən birinə, ikinci demək olar ki, real olaraq, faktik olaraq bu tərəfi mən qoyuram. Məsələyə xarici bir ölkənin agenti, rezidenti, 5-ci kolonun rəhbəri adlandırdığınız şəxs demək rəhbərlik etmişdir. Bu dövrdə prezidentlər olub, bu dövrdə bu məsələyə görə, bu məsələni aradan qaldırmalı olan dövlət demək başları olub, parlament olub və digərləri. Bu sualları qoymaq əvəzində, siz də bayaq da dediniz ki, biz bu sualları ona görə iqtidara və s. yönəltmirik. Qoymaq əvəzində, prioritet olaraq, mən o sizin o biri qoyduğunuz məsələlər, əgər bu da qoyulsa, əlbəttə ki, özündən də şəxsi cavab və məsuliyyət tələb olunmalıdır. O halda mənim fikrimcə tam və mükəmməl olardı. Ramiz Mehdiyev, mən bunu dəfələrlə vurğulayıram. 10 aydır artıq prezident administrasiyasının rəhbəri deyir, amma siyasi məhbuslar azad olunmayıbdır, qalıbdır. Korrupsiya məsələsi sahəsində hər hansı bir irəliyə doğru atılan addımlar olmayıbdır. Məsələn, məmurların gəlirləri və xərcləri barədəki hesabatlarının forması təsdiq olunmayıbdır. Bu məsələyə aydınlıq demək gətirilsin. Ramiz Mehdiyevdən sonra dəhşətli indiki prezidentin ən mükəmməl demokratik seçki adlandırdığı 9 fevral seçki rüsvayçılığı və rəzaləti Azərbaycanda həyata keçirilibdir. Ramiz Mehdiyev artıq bu vəzifədə işləmədiyi, təbii ki, hər halda azaldığı bir onun təsirinin olduğu bir şəraitdə biz yenə də Rus gəmi kapitanının qabağına demək orkestri çıxardıb bizim rəqqasələri və yaxud rəqqasları onların qarşısında oynatmaqda davam edirik və Rusiyanın müdafiə naziri gəlib burada həyatsızcasına biz taxta şalban gətirir, az qalıb el demək istəyir, təyyarələrlə. Bunu deyir, Lavrov təhrif edir Birləşmiş Millətlər Təşkilatının açıq aydın işğal olunmuş torpaqlar adlar çəkildi orada rayon və son dövrdə işğal olunmuş torpaq az dolmuşunu atəşkəs məsələsi ilə birbaşa bağlayır. Hələ mən Prezident Putinin bu son məktubunun açıq aydın görünən, necə deyərlər, müəyyən məqamlarını ki, bu heç bir müstəqil bir dövlət heç də o məsələləri tam bir şəkildə qabiliyib həzm eləyə bilməz. Bunların üzərinə diqqəti cəlb eləmək istəyirəm. Və üstəlik təkrar eləm, bu bizim və mən bir daha burada təkrar eləm. Əgər Ramiz Mehdiyevə münasibət, anti-Ramiz Mehdiyev kampaniyası, islahatçılar və indiki status quo-nun siyasi status quo-nun saxlanması tərəfdarlarına münasibət kimi ortada olsa, qoyulsa və bu Qarabağ məsələsinin həlli yolları nə münasibət məsələsi kimi ortalığa qoyulsa və üstəlik demək Azərbaycanın geosiyasi seçimi kimi qarşıya qoyulsa və bu dövlət məsulu tərəfindən, birinci şəxs tərəfindən, parlament tərəfindən ifadə olunsa və o vaxt Azərbaycan müxalifəti sussa, bu prosesdə mövqə tutmasa, öz mövqəyini açıq bir şəkildə ifadə eləməsə, o halda biz Azərbaycan müxalifəti milli maraq və mənafiələrdən xəyanət elədi, hətta deyə bilərik. Bütün bunlar ortada yoxdur, yoxkən və biz də tələb edirik ki, buna münasibət bildirin. Bu münasibətlər ortada olmamışkən çırmanıb ortaya girmək və açıqçası Azərbaycan müxalifətini artıq ayrı-ayrı dəstələrinin özlərinin taktik gedişlərinə görə Rusiya işləməkdə və yaxud Ramiz Mehdiyevi müdafiə eləməkdə və s. kimi bu kimi çox primitiv bir səviyyəyə endirməyə çalışmaq mənə elə gəlir ki, yəni bu doğru deyildir və qüsurlu yanaşmadır və bizim dediyimiz də bunu, əgər sabah İlham Əliyev bu dediyimiz məsələlər barədə mövqə qoyacaqsa
Və Azərbaycan xalqına, Azərbaycan müxalifətinə, cəmiyyətinə, yəni bütövlükdə hətta müxalifət olmasın heç. Müraciət olunacaqsa ki, bu vaxta qədər bu məsələlərə mən və yaxud məndən əvvəlki dövlət başçısı bu səbəblərə görə biz dözürdük, məsələn, məcbur idik və s. və elə xərcət ki, bunun bir bəraiti yoxdur. Amma idik o halda mən biz bundan sonra bu siyasət aparırıq. Məsələn, biz yeni seçki keçirəcəyik. Məsələn, biz yeni konstitusiya qəbul edəcəyik. Biz siyasi tutaqları azad edəcəyik. Biz, məsələn, Türkiyə ilə təhlükəsizlik barədə müqavilə imzalayacağıq. Biz bütün başqa digər başqa ortağa qoyduğumuz bizim dəfələrlə o cümlə müxalifətki məsələlər var. Biz korrupsiyaya qarşı bunu mübarizə edəcəyik. Məsələn, o 4 hektarlıq sahədir, obyektlərdir, zavodlardır, insanların əlindən alınan mülklərdir. Məhsələrdir və s. biz bunların xalqa qaytarılmasını təmin etməyə başlayırıq. Bu imkan vermirdilər bunlar. Biz müstəqil artıq Azərbaycan dövlətinin xarici siyasətini ortalığa qoyacaq. O halda Azərbaycan müxalifəti, o sizin məlum bəyanatlar kimi, müsəlləh əsgər kimi, demək o məsələyə tərəf olardı. Amma hal-hazırda ortada belə bir ortam yox. Mən də sizin yanaşmada nisbətən nələri doğru hesab eləmirəm. Baxın, heç kim iddia eləmir ki, məsəl üçün, bugünə qədər olan sistemin elə bütün günahları, bütün çatışmazlıqları məhz Ramiz Mehdiyev imiş və o çıxarılıb, ondan sonra Ramiz Mehdiyev zərərsizləşdiriləndən sonra siyasi məhbuslar həll olunacaq, Qarabağ məsələsi həll olunacaq, demokratik mühit yaradılacaq, azad media, heç kim bunu iddia eləmir. Zaten biz də bilirik ki, bütün bunların səbəbkarı iqtidardır. İqtidarı biz bir kül halında görürük, bir vahid halında görürük və sistemdir. Sadəcə olaraq Ramiz Mehdiyev bu sistemin bir bir hissəsidir, bir təkəridir belə deyə. Və amma mən tutalım indi oturub gözləyim ki, Ramiz Mehdiyevin ifşa olunmaz. Ən azı bu sistemin əsas aparıcı bir təkəri deyək, nəyə deyək, bu adamlardan biri vurulursa, mən də niyə yəni, bu prosesdə iştirak eləməyim? Baxın, mən məsəl üçün bir gün Səfər Mehdiyevi tənqid edirəm. Səfər Mehdiyev iqtidar tərəfindən vurulmuyub, hələ vurulmaq niyyətdə yoxdur, büdcəyə də deyildiyinə görə əlavə pullar verir. Niyə Səfər Mehdiyevi tənqid edirsiniz? Çünki o gömrük məsələ. O qərarı kim qəbul edir? Nazirə qan onu da Əli Əsədov eləyək. Niyə? Yox, Əli Əsədov. Çünki Əli Əsədov o məsələni baxın bəy. Müdafiə eləmir. Yox, icazə verir. Qərarı kim verib? Nazirə kabineti. Kim imzalayıb? Əli Əsədov. Hökumət. Bəli. Deməli, burada bu konkret kimdir gömrük komitəsinin? Səfər Mehdiyev. Səfər Mehdiyev məsələsini mən Səfər Mehdiyev tənqid olunmasını demirəm. Bəli, bəli. Gömrükdə indiki formadakı monopoliyanın saxlanmasında və ayrılığın kritikası da elə monopoliya səfəri. Yox, baş qaçaqmalçı deyirlər. Yəni, zaten mətbuatda rast gəlmişəm. Gömrükdə yani, bu sistemi quran adam budur. Qurur və çox deyilənə görə özünü də bu Türkiyədə təhsil almış, yeri gəlmişkən heç də Rusiyada təhsil almış yox. İzmirdə. Müəyyən bir çevrəsi var, kifayət qədər savadlı, müasir bu iqtisadi, xarici iqtisadi əlaqələri və s. Bütün tərəfləri ilə bilirlər və çox yaxşı da bu mexanizmə verirlər. Mənim dizi bax, yenə mən oraya gəlirəm. Səfər Mehdiyev lap yaxşı. Amma bu qərarı qəbul edən hökumət var. Bunu imzalayan baş nazir var. Siz qəbul edirsiniz ki, bu hal-hazırda, məsələn, bu iqtisadi sahiyyə, bu gəlir, büdcə məsələlərinə rəhbərlik eləyən Mikayıl Cabbarov xəbəri olmadan qəbul olunubdur. Baxın, icazə verin. Bu var. Ayırmırıq ki, biz məsəl üçün Səfər Mehdiyev tənqid eləyək, Əli Əsədov yoxdur. Yox, məsələ eləyirsiniz də. Ona görə. Və bütün bunlar üçün, bax, bu qərarın qəbul olması üçün. Təklifi bu verir. Səfər Mehdiyev verir və o müdafiə eləyir. Ondan başqa, bir də o cümləmi qurtarmısa, siz baxın. Bir mən Səfər Mehdiyev niyə nümunə gətirdim? Yox, mən tənqidlərimizin fərqini. Çünki İlham Əliyev. Mövqeyini gözləmək, məsəl üçün deyək də, sabah prezident çıxdı dedi ki, İlham Əliyev çıxdı dedi ki, mən məsəl üçün bu Nazirə Kabinetinin imzaladığı bu, qərarı dəstəkləyirəm. O deməkdir ki, mən deyəcəm ki, müxalifət olaraq ki, daha biz bunu tənqid eləməyək. Yəni, İlham Əliyevin mövqeyi, iqtidarın mövqeyi özü bilə, yəni istəyər onu tənqid eləyər, istəyər eləməz, necə ki, Ramiz Mehdiyevi, mənim mövqeyimin formalaşmasında iqtidarı niyə nəzərə almalıyam ki, məsəl üçün, əgər parlamenti... Sən mənə başa düşmədin. Birinci məsuliyyət, bax bu qəbul olunmuş qərarların. Qəbul olunması üçün. Ki, birinci orada imzası olan şəxsin konkret halda, bax bu məsələdə, baş nazir və hökumətin məsuliyyəti var, eləmi? Bu Səfər Mehdiyev təklif verirdi və s. və laxır, bu təklif qəbul olmaya da bilər. Bəli. İkincisi isə bütün bu məsələlər üçün məsuliyyət yenə birinci əsas daşıyan vəzifəli şəxs kimdir? Prezident, icra hökumətinin rəhbəridir və s. İndi ictimaiyyət, kompleks olar. İctimaiyyət və ölkənin bir sıra müstəqil ekspertləri, iqtisadçıları, ayrı-ayrı iş adamları və s.
Bu məsələdə bir mövqe ortalığı qoyub. Açıqın deyib ki, mənim mövqeyinin tüm tərəflərindən biz aramızda diskusiya yoxdur, bölüşmürəm. Təbii. Yəni, mən hesab edirəm ki, ölkəyə daxil olan mallardan demək, rüsum vergi alınmalıdır ağıllı bir şəkildə 12-15% həcmində. Və əsas bəla heç də bu deyil, vətəndaşın oradan buradan getirdiyi. Bu da vətəndaşın getirdiyi bir-iki məsələ deyil. Və yaxud xırda sahibkarların bu yoldan 36% kimi soyğunçu, soyğunçu vergidən yaxa qurtarmaq məsələsi deyil. Bu da bu azalmalıdır. Təbii. Ən azı bir 3-dən 1 qədər. Adi vətəndaşın cibinə gedir Çünki, o. Sahibkar onun malını. Yox, icazə ver, mən bu sahəni mən sənə deyim də. Gələn bütün mallar qeydə alınsa, o azalmanı 2 qat kompensasiya edəcək. Elə bilin ki, kəmiyyət soğalacaq və güya biz bilmirik ki, indi də məsələ necə. Məsələn, hamı adını çəkir ki, deyək ki, dondurulmuş ölkəyə ət gətirilməsinin monopolisti falan kəsdi. Bəli, bir də səfər məktəbinin qarşısı. Mən bilmirəm. İndi yazılan o çıxsın desin. Yəni canlı şərt özdə. Və qulaq və ilaxır bu cür və ya zərgərlik məmulatı falan kəs gətirir. Başqası gətirə bilməz. Brilliant bəli, dəyərli daşqaş. Əsas məsələ problem budur. Ona görə də mən də əlbəttə ki, o indiki qəbul olunan qərarın lehinə deyiləm mən sizə təcrüb edirəm. 36% tələb eləmək doğru olmaz. Amma prinsip etibarilə Azərbaycan balaca bir ölkədir, balaca bir yerdir və yeri gəlmişkən deyim ki, bizim ölkənin prezidenti də bu sahəyə kifayət qədər bələd adamdır. Təbii ki. Yəni bu məsələlərə. Ona görə də mənə gəlir ki, bu məsələdə siyasi iradə artıq özünü göstərməli idi, indiyə qədər və göstərməli. Bax bizim yanaşmamızda bəzi nüanslar və fərqlər bundan ibarətdir. Geri gəlmişəm, bax mən niyə baxın, siyasi iradə mövqe göstərmir. Mən deməli, mən baxın, bu hətta sabah göstərmirsə, özləri bilə bizim işimiz onu tənqid eləmək. Bizim fərqimiz biz deməkdir ki, bizim fərqimiz olur. Baxın, bizim de, mən düşünürəm ki, bəy, müxalifət öz işini görməlidir. Müxalifət deməlidir ki, Ramiz Mehdi 5-ci kolonun rəhbəridir. Deməli, Səfər Mehdi soyğunçu vergilər, tutam gömrük məsələsi tətbiq eləyir. Deməli ki, səhiyyə biabırçılıqdır, təbib bərbad gündədir. Yəni bununla bağlı mən niyə gözləməliyəm ki, kim nədir? Mən sizə bir şey deyim. Bir məsələ deyim və deyəcəm indi. Deyəcəm nə deməliyik və yaxud nə deməlisiniz siz? Mən elə düşünürəm də. Demək, buyurun. Bu gün oxumusunuz bu Ramiz Mehdiyevin 3-cü yazısını. Tam oxumadım ama bəy, adam açıq aşkar. Mən bir. Barmaq sirkəsi. Yox, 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 yox. O tərif olunmuş tekst sayılır, sən demə. Elə deyil. Ramiz Mehdiyev burada erməni əsas, yəni mahiyyəti odur ki, ermənilər bizə qarşı hibrid müharibəsi aparırlar, bizim onlara qarşı konseptual elmi, xarici siyasət konsepsiyamız, lobbiçilik, diaspor siyasətimiz və s. yoxdur. Hətta o da bir maraqlı bir fikir işlədir. Deyir ki, ümumiyyətlə, heç bir elmi tədqiqat əsəri belə yoxdur. Onu deyəndə mən düzdür, oxumamışam, amma Əli Həsənovun təxminən 800 min səhifəlik kitabları gəldi qabağımda Azərbaycan özünün bunun Azərbaycan qloballaşma dövründə və olmuş 1200 səhifəlik özünün tomları meydana gəldi. Yəni bunların heç bir etiraf edir ki, elmi tədqiqat əhəmiyyəti yoxdur, yeri gəlmiş. Amma hər şeydən yazılır, kivdən yazıb. Yenə deyir ki, deyəcəklər ki, siz məsuliyyət daşıyırsınız, amma yox, redaktorlar məsuliyyət daşıyır. Deməkdir ki, mən pul vermişəm, o niyə götürür? Yəni əslində o deyir. Hə, orada əslində bütün o oxuyanda bəziləri deyir ki, iki səbəbə görədir. Birincisi odur, yuxarıda deyir ki, bu ermənilər məsələn Qarabağı artıq ələ keçiriblər, siz düşmüşsünüz mənim üstümə. Bir də bir ifadə işlət ki, kuratorlar dəyişməklə adam əqidəsi və s. ilaxılı dəyişməsə. O deyil. Bütün o yazın, amma maraqlı bir şey deyim sizə. Orada çox şey var. Və formal olaraq da mən sizə deyim ki, elə belə götürsək, sərf nəzər eləsək bu diskursdan, haqlı şeylər də var kifayət qədər. Amma bir şey yoxdur. Azadlıqdan yazmayıb. Ki, Azərbaycanda bu problemlərin, yəni elmi tədqiqatın səviyyəsi də, azad kibin olmaması da, bu simasız onun dediyi tərzdə deyəkdir. Simasızlığın kibdə də və yaxud onun dediyini deyirəm, jurnalistlər bizdən inciməsin. Və ümumiyyətlə, siyasətdə də baş alıb getməsi də ermənilərə qarşı effektiv, necə deyirlər, bizim əks kurs ortalığa qoymamızın səbəbidir ki, həm də Ramiz Mehdiyevin əli ilə Azərbaycanda azadlıq boğulubdur, azad siyasi rəqabət boğulubdur, seçilir olmayıbdır, azad iqtisadi rəqabət boğulubdur, sahibkarlar yoxdur və bu indiki gömrük monopoliyası da onun bir formalarından biri kimi qalmaqdadır. Media üçün sərbəst reklam bazarı bağlanır. Azad ifadə azadlığı pozulubdur, insanların seçim hüququ pozulubdur və bu boğan da bunun, qətl edən də, bu qatili də azadlığın adamlarından ən birincisi ilə və yaxud birinci, ikinci yeri zaten zaten deyəcəyim onda mən çox istəyirəm. Biri elə Ramiz Mehdi. O etiraf olaraq. Bax, amma Ramiz Mehdi orada yoxdur. Bu diskussiyaların məhz getdiyi bir məqamda Laftepe mən
Dünən mənə dedilər, bu gün də maraqlandım. Laftefi susturulubdur. Heç bilmirəm, danışmamışam da. Bax, məhz bu diskussiyaların getdiyi məsələdə dedilər 2-3 gündə hansısa bir. Siz görə Ramiz kimi ehtiyac yoxdur ki indi. Yox, bəli, mən bunu deyirəm. Mən bunu açıq şəkildə deyirəm. Onu da deyə. Bax, onu və deyirəm ki, Ramiz Mehdiyevi tənqid eləməklə paralel onu da deyirəm. Sənə gəlirsən, biz gəlirsən. Məsəl üçün deyək. Əsas mahiyyət odur. Bir daha təkrar elə. Həmçinin deyə. O, bir daha həmçinin yox. Birinci ki, Ramiz Mehdiyev gedib və yaxud ortadadırsa, can çəkişirsə, onu davit eləyin. Necə deyərlər, boğun, hə, eləmi? Amma artıq heç bir şeyin biz dəyişmədiyini görürük. Azad ədalətli seçkilərdən danışmır. Konstitusiya islahatlarından danışılmır. Korrupsiyaya qarşı hansısa yeni bir şəhər, mən görənləri oxudum, haqqınızda kifayətli iqtidar yönlü mətbuatdı. Məlum oldu ki, kənd təsərrüfatı bu təzə nazirlik. İçini də oxudum, səndə milyonları Royal Bankda yürü, belə başlığa da onu çıxartmışlar və ilaxır və s. Yəni bu istiqam və yaxud xarici siyasətin özündə də biz yuxarıda danışdıq onu. Bir dəyişiklik yoxdur. Belə bir şərait, bax, bizim o bu məsələyə, bu kampaniyaya münasibətimizi fərqli edən budur ki, diqqəti bu şəkildə yönəltməklə, müxalifət daxilində hətta bunu transfer etməklə, müxalifətin daxilində hesablaşmaya çevirməklə bu iqtidar daxili hesablaşmanı o halda bir çətin. Mən bir, bizim bu gənc siyasətçilərdən birinin bir maraqlı çıxışına rast gəldim. Anti Ramiz Mehdiyev çıxışında, adını da demirəm, desəm onsuz da bilinəcək. Hətta o bir maraqlı bir məsələ ilə sürü dedi ki, sən demə 2015-ci ildə bu MTN-ə qarşı əməliyyat oldu, o Bəli. MTN haqqında qərarlı qəbul oldu. Bu da elə Ramiz Mehdiyevin ötürdüyü yanlış məlumatların nəticəsi olub. Yəni sabahları yenidən belə çıxır ki, ki onlar mələyimiş. Yox, yox, yox. Yəni belə çıxır ki, bu kampaniyanın gedişində belə çıxır ki, o belə bir məsələ var, yağışdan çıxıb yağmura düşərik, yağışdan çıxıb doluya düşə bilərik biz. Və biz bu məsələlər bizi açıqçası mən sizə deyim, narahat eləyir. Hakimiyyətin varisliyi ilə danışırlar, siyasi hakimiyyətin və s. Biz həm indiki siyasi hakimiyyətin, həm möhtəmələn o görünən və ehtimal olunan şəxslərin bu məsələlər barədə açıq net mövqələrini görmək istəyirik və hərəkətlərini görmək istəyirik və əməllərini görmək istəyirik və bizim maraq və mənafələrə xalqın dövlətini hesab edilmiş istiqamətlərdə olacaqsa öz köməyimizi təklif edirik və deyirik, bəyanımızı təsdiq edirik. Amma sabahları, amma bu gedişdə, bu maraqda əks biz halları müşahidə eləyəcəksə və görəcəksə, müəyyən narahatlıqlar da mən sizə deyim ki, var. Müəyyən narahatlıqlar var. Bizim indi elə sizinlə də, digər siyasi partiya sədrləri ilə də, hörmətli məsələn Milli Strateji Düşüncə Mərkəzinin rəhbəri İsa Qəmbərlə də, digərləri ilə də bizim hal-hazırda bəzi ziyalılarımızla, alimlərimizlə, ekspertlərimizlə müəyyən demək müzakirələrimiz olur. Bəli. İnsanlar bu məsələdən ilkin dövrdə, ilk gündəki o eyforiya ki vardı, müəyyən qədər narahatlıqla artıq əvəz olunmağa başlayır. O baxımdan biz siyasi mövqeyini, siyasi iradəni, bu məsələlərə siyasi münasibət ortada olmalıdır ki, biz də prosesə öz mövqeyini neçə şəkildə demək, müəyyənləşdirək. Bizim, yəni, mənim yanaşmam, mən hesab edək, mən qulaq astım Müsavat Partiyasının başqanı Arif Azından çıxışına, dünən bir geniş Əli Kərimli çıxış elədi, bir daha əvvəldə çıxış eləmişdi və s. Təxminən üst-üstə düşən məqamlar bundan ibarət oldu. Milli Şuranın sədri, hörmətli Profesor Cəmil müəllimin də çıxışına qulaq astım. İndi orada, burada, xaricdə ya daxildə bəziləri ki, haki siyasəti aparırlar, o çıxırtı, bağırtı və s. və ilaxır fürsətçilik və s. Onlar, demək, biz kənara qoyaq. Amma mahiyyətcə, mənim yanaşmam, bundan ibarət təkrar edirəm, bayaq dediyiniz sizin yanaşmanızı, mən qüsurlu hesab edirəm, siz də mənim yanaşmamı qüsurlu hesab edə bilərsiniz, haqqınız var buna, hüququnuz var, amma biz öz dediklərimizi, mövqələrimizi məncə əsaslandırmaq. Mən bir daha təkrar eləm. Məsələn, mən tələb eləyəm ki, bu Laftevəyə əgər təzyiq varsa, indi mən bunu iddia eləmirəm, çünki özləri tərəfindən hansısa bir təzyiq yoxdur. Bu məsələ olsun. Diqqət eləyim, Tural bəy, və bunu qulaq asan olacaqsa, bu hörmətli iqtidar nümayəndələrinin indiki məsulları tərəfindən diqqət eləsinlər. Son təxminən bir ayda Azərbaycan daxilindəki müstəqil medianın və xüsusən bu son dövrdə bir qədər çiçəklənmiş internet televiziyalarının biz görürük sıxılmasını və təzyiqləri. Dərhal nə baş verdi ki, buradakı müəyyən auditoriya var idi, mən indi müşahidə edirəm, əleyhinə deyiləm, onlara da baxılsın, yəni ölkənin xaricində olan bir... Dərhal, demək, ölkə xaricindəki auditoriya 2-3 dəfə artdı. O baxımdan da mənim, yəni bu məsələlərə, əgər burada sıxılacaqsa, belə olacaq. Siyasi partilərin fəaliyyətinə bir balaca bir anonslar verilmişdi, sizdi, bizdi, hamımız demək, alqışladıq vaxtı ilə ki, bu istiqamətdir. Dayandı, indi əks hətta biz
meyillər hiss edirik, qeyri-formal təşkilatlanma məsələləri müzakirəyə başlayıbdı və artıq əlamətlərini də görürük. Atılan yanlış addımlar varsa onun fəsadı da olacaq. Ona görə də, əlbəttə ki, bir daha təkrar edirəm, biz mövcud ortada olan, aktual olan problemlərlə, bu problemlərin subyektləri ilə məncə prioritet olaraq mübarizə aparmalıyıq. Əlbəttə ki, tariximiz var, Ramiz Mehdiyev bugün tarixdən xeyli yanaşıb, siyasi tariximiz var. Ən son yeri gəlmişkən, Azərbaycanda mənə hesab edirəm ki, məsələn, Prezident Əbülfəz Elçi bəyin xarici siyasət barədə 92-93-cü illərdə səsləndirdiyi fikirlər ki, uzun müddət tənqid olunurdu indiki iqtidar və onun adepləri tərəfindən, onların nə qədər doğru düzgün və konseptual olması açıq aydın yerdən indiki şəraitdə gündəmə gəlməkdir. Yox, mən sizlə o baxımdan razıyam ki, yəni bütün əgər iqtidar düşünürsə ki, bütün diqqəti Ramiz Mehdiyevin üzərinə və onun ətrafına tutalım, yönləndirməklə bu sizin də sadaladığınız, bizim də gördüyümüz məsələn bu problemlərdən diqqət yayındıracaq, yanılır. Və yaxud da düşünürsə ki, göstərdiyi belə deyək də simvolik o güya ki, yumuşalmalar və yaxud da tam nisbətən yaşlıların yerinə nisbətən gənc kadrlar gətirməklə problemlər həll olunacaq, yanılırlar. Ya, və yaxud da Qarabağ məsələsinə belə üzdən yanaşmaqda. Mən də düşünürəm ki, bir çox sahələrdə atılmalı olan addımlar var. Yəni, bunu hamımız qeyd edirik, dəfələrlə qeyd edirik. Hansı ki, bunu hakimiyyət yuvanır atmağa. Məsəl üçün, hakimiyyət hələ də xalqınla da, müxalifətinlə də bir diyaloq mühiti tam formalaşdırmayıb. Yəni bizim nəzərdə tutduğumuz kimi formalaşdıra bilməyib. Hakimiyyət hələ də sərbəst medianın, məsəl üçün deyək də, formalaşmasına psixoloji olaraq razılaşa bilməyib. Yəni bu gün də biz hansı yəni maliyyələşən sərbəst media göstərə bilər? Yoxdur yəni ki, böyük əksəriyyət yoxdur. Bu yanlışlar var. Partiyalara yanaşma məsələsində yubanma gedir. Partiyaların müxalif yönlü partiyaların dövlət idarəçiliyində təmsilçiliyi sahəsində atılan addımlar xeyli lənk gedir. Yəni parlament ümumiyyətlə bu parlamentin mən bilmirəm niyə saxlayırlar. Yəni hazır ki parlament özləri də qeyd edir ki səhv eləmirəmsə, Fəzail Ağamalı qeyd eləmişdi də ki, Ramiz Mehdiyev öz kabinetində namizədləri qəbul edib xeyir dua verirdi. Yeri gəlmişkən bu məsələyə mən bir aydınlıq gətirdim. Yəni, çünki mən bir iki internet televiziyasında belə bir fikirlər səslənib, hətta mənim də adımı çəkiblər və mən buradan tam əminliklə və qətiyyətlə deyirəm ki, o məsələdə ola bilsin ki, müəyyən həqiqət payı vardır. Və rəsmən də... Yox, o siz dediniz, bəy, o Ramiz Mehdiyev işlədiyi dönəmdədir. Yox, mən yeri gəlmişkən bu məsələ fürsətdən istifadə edirəm. Mən 2005-2010-cu illərdə deputat olmuşam. Elə bir fikir var hamıda ki, Ramiz Mehdiyev qəbul etmədən heç kim deputat olamıdır. Yəni, mən özüm şəxsən deputat olmuşam və tam əminliklə bildirirəm və tam qətiyyətlə iddia edirəm ki, Pənah Hüseyni nə başa, nə dolayısı, nə Ramiz Mehdiyevin özü və yaxud hansısa bir emzisarı və s. vasitəsilə hər hansı hətta ehyan belə hansısa bir öhdəlik götürülməsi və yaxud öhdəlik qoyulması və s. hətta minnət qoyulması şəkildə hər hansı bir hadisə olmayıbdır. Ona görə də bu məsələləri tam mütləq şəkildə demək, ümumiləşdirmək istəyənlər səhvə yol verirlər. Mən bunu sadəcə olaraq siz dediniz, mən bunu aydınlıq gətirmək lazımdır. Bir şey də aydınlıq gətirim. Məsələn, əlbəttə ki, yəni güya 26 il ərzində Ramiz Mehdiyevin xarici siyasət kursuna və daxili siyasət kursuna ona görə dözülüb ki, Rusiyanın burada adam olub, prezidenti olub, ona görə ehtiyat ediblər onu uzaqlaşdırmaq. Bu rəy mən əlbəttə ki, tamilə çox belə bir sizə deyim, gülünç hesab edirəm. Və əsasız hesab edirəm, icazə verir, diqqət eləmədim mənə. Yox, güya bunu uzaqlaşdırmaq ona görə mümkün olmur ki, diqqət elə, mən nə deyirəm ki, demək, bunun arxasında sən demə, Rusiyadan qorxaraq bunu edilər və bundan çıxış edərək bəzi bizim, səhv edəməmsə, Sərdar bəy Cəlaloğlu bunu demişdi ki, güya hətta Əbülfəz... Bizim söhbətdən sonra Sərdar bəy siz... Yox, Əbülfəz güya Elçi bəy, Sərdar bəy mənə debata çağırmaz. Mən onu çağırıram. Demək, güya o vaxtı hansısa bir Rusiya deyib ki, bizim dövrdə 3 müdafiə nazir olub, ikisi təsdiq olunubdur, biri də Səfər Əbiyev. İyun ayının, səhv eləmirəmsə, 16-sında icra eləyən bir vəziyyətən, hansını izə tutub deyə bilmirəm. Mən
sözün doğrusu. Amma güya deyib ki, Müdafiə Naziri flankəsi qoymansız, yoxsa biz, mən deməli, 10 rayonu işğal edəcəyik. Belə bir hadisə tam bir şəkildə mən sizə deyim ki, belə şey ola da bilməzdi. Olmayıbdı. Yəni məsələləri bu dərəcədə primitivləşdirməyə ehtiyac yoxdur. Siz məsələn tanklarla gəlib Tiflisin 10 kilometrliyində dayanan və yaxud da Kırımı göz görə görə anneks edən bir Rusiyadan söhbət gedir. Yəni bu müasir siyasi mən konkret fakta münasibət bildirmək lazım bildim. Çünki səslənir bu internet televiziyalarında. İndi söhbət gəldi çıxdı bura. Bəli. Yəni demək istəyirəm ki, bu da olmayıbdı. Amma ümumiyyətlə indiki Azərbaycan iqtidarı bütövlükdə Rusiya pərəst siyasət aparıbdı. Elə ilkin addımlarından biri MDB-yə daxil olubdu. Sonra MDB-nin təhlükəsizlik, parlament və s. məsələlərinə daxil olubdu. Elçi bəy iqtidarına qarşı əsas ittihamlarından biri güya bizim Rusiya düşmənçiliyi siyasətimizin aparılması idi dəfələrlə səsləndirilibdi. İndi mən bu dil siyasətində, ali təhsil məsələsində, hərbi ticarət və silahların alınması və s. məsələlərdə də indiki iqtidarın siyasi məsələlərini indi artıq vaxt alıb bu hamıya məlum olan məsələlərdir. O baxımdan yəni bu iqtidar bütövlükdə birinci şəxslər səviyyəsində platforması Rusiya yönlü siyasət olubdu. Bu faktdır və bunu bu faktı da necə deyirlər kənara qoymaq lazım deyil. Mən bizim üçün maraqlı. Yox, yox, özləri icazə ver, yox. Bizim yox. Özləri bilər sözdə mən. Yəni biz necə özləri bilər? Yəni ki biz sabah hakimiyyətə gəlsək məsələn mən daha çox məsələn Türkiyə Türk İslam Birliyi yönündə Azərbaycan amma indi biz İlham Əliyevə deyirik zaten ki bu səhvdir, səhv yoldur. Azərbaycan konstitusiyası var, Azərbaycanın qanunları var. Elə indiki iqtidar dövründə qəbul olunmuş məsələn müdafiə doktrinamız var və s. Bunların doğru düzgün həyata keçirilməsi və ya keçirilməməsi üçün məsuliyyət vəzifəli şəxsin, iqtidarın sözü konkret prezidentin üzərindədir. Yəni ona görə də biz bunu deyə bilmərik və ya deməli deyilik məsələsini mən qəbul edirəm. Biz vətəndaş olaraq da, siyasətçi olaraq da, müxalifət olaraq da bu məsələlərdə məncə bizim tələb ortalığa qoymağa haqqımız, hüququmuz vardır. İndi bundan sonra bu siyasət dəyişəcəksə, ifadə olunacaqsa ki, bizim bax o tələbimiz budur. Siz də buna qarşı mən elə baxıram ki, daim deyək ki, biz bunu niyə etməliyik ki? Biz bu cür siyasətin, indiyə qədər ki, yer edilmiş siyasətdən fərqli bir siyasətin əgər ortalığa qoyulmasını görməliyik, eşitməliyik, oxumalıyıq ki... Biz zaten tələb edirik onu. Biz zaten deyirik, qoy, ortaya qoy, fərqli... Və Ramiz Mehdiyə və münasibət də bir toya olan münasibət çərçivəsi ilə qala bilməz. E, toy bəhanədir. Yox, yox, yox. Yəni, toy yalnız bilir. Yəni, onunla qala bilməz. Söhbətlər var ki, Adrəcəmli deyilib, Ələsadlı deyilib. Siz də danışırsınız, mən də o ifadəni son dövrdə işlədirəm. Bir, əlbəttə mən isə belə bir qədər bu şişirilmişdir, amma bu həqiqətdir ki, bir Ramiz Mehdiyevçilik adı ilə müəyyən olunan bir kurs olub. Bu kursa münasibət irəli bildirilməsə və bu kursdan hesablaşma aparılmasa, kursla onun konkret tərəfləri ilə aparılmasa və bu etiraf olunmasa, yəni etiraf o mənada ki, yəni ifadə olunmasa açıq şəkildə, yazılı şəkildə, nitq şəklində, qərarlar şəklində, hərəkətlər şəklində o halda açıqçası mən bu demək ki, son hadisələri bir daha təkrar edirəm. Bunu artıq iqtidar daxili, deyək ki, klanlar arası bir hadisə kimi baxmaqda davam edəcəm. Əksəriyyət də buna belə baxmaqda davam edəcək və ciddi bir dəyişikliklərə mənə elə gəlir ki, bu danışmağa əsas verməyəcəkdir. Və indiki dövrdə isə Belarusiyanı görürük, elə dünyanın hər yerini müşahidə edirik. Dünya bir ağır, gərgin bir vəziyyətdən xaosa doğru gedir. Allah eləməsin ki, bu xaos baş tutsun. Hələ pandemiyanı yarattı, iqtisadi problemləri payızdan sonra mənə elə gəlir ki, iqtidar şablonundan kənara çıxmalıdır. Cəsarətli addımlar atmalıdır. İndi bu onların öz hüququdur, haqqıdır, hansı necə görür. Məsəl üçün, mən təklif edərdim ki, ciddi bir şəkildə, siz bayaq dediyiniz kimi, Azərbaycan siyasi müxalifəti ilə real dialoga gedilsin. Mən Azərbaycan müxalifətinin ən radikal hesab olunan görə, Azərbaycan müxalifətinin ən radikal iqtidara münasibətdə hesab olunan bir sıra kəsimlərinin də nümayəndələri ilə söhbətlərim olub. Real müxalifətə hamı hazırdır. Təkrar edirəm. Real dialoga hamı hazırdır. İkincisi, bunun mexanizmi yaradılmalıdır ki, bu etimad parlamenti deyirik. Məsələn, deyək ki, biz başqa digər siyasi qüvvələr bir etimad hökuməti sözünü işlətmişlər. Mən şəxsən etimad parlamenti. Niyə? Çünki bu legitimliyi hər halda xalqdan həm dalsın. Və bu barədə o dialogun predmetlərindən bu ola bilər. Bir keçid dövrü üçün, hətta 2 illik, vacib 4-5 illik.
belə bir parlament formalaşdırıla bilər. Bizim məsələn Qarabağ məsələsində, bunu da deyim sizə təlifdir. Qarabağ məsələsində biz hərbi döyüş əməliyyatları gedərsə hətta siyasi fəaliyyəti dayandırmağa qədər. Ha, o bir mənada. Bir müqavilə bağlaya bilərik. Çünki bu riskli bir addımdır. Öncədən hətta pandemiya ilə bağlı. Çünki iqtisada tələb edir ki, müəyyən yumşalmalar keçsin, amma sabahları bunun fəsadları ola bilər. Siyasi. Bu fəsadlardan siyasi məqsədlər üçün istifadə etməyəcəyik, öhdəliyə göstərir və ilaxır və s. Yəni bütün bu istiqamətlər üzrə məncə iş aparmaq lazımdır, vacibdir, zəruridir və bunun üçün də açıq danışmaq lazımdır. Mən bununla tam razıyam. Yəni ümumiyyətlə biz onu təklif edirik ki, mən ümumiyyətlə sizdən biraz da başqa, yəni bu biz diskussiya eləmişik. Məsələn, parlamentdə bu gün 5 yer boşdur. Mən məsəl üçün deyək, o etimad parlamenti niyə məsəl üçün Siyavuş Novruzov tipində, nəmi tozsoran satan deputatlar tipində, məsəl üçün o xeyli vardır orada, məsəl üçün adiyyatsız adamlar var, təsadüflü adamlar var. Tozsoran satan deyən kimi mənə də bir ara qarpız satan və s. deyirlər. Hə, şey satmağı elə bir bunun məsələsi yoxdur. Yox. Təki ölkəni, vətəni, əqidəni və qanunları satmıyorsan. Nə deyir ki, Məhəmməd Ərəz, yaman olu işimiz, tərs düşəndə yerimiz, səhv düşəndə yerimiz. Yəni, hər ən öz işi var, hər ən işini görsün. Yadıma Türkiyə düşür. Bu, bir ara hürmətli Tayyip Erdoğan'dan Dəniz Baykal. Hürmətli, vaxtı ilə kim publik satıb, o biri deyirdi, mən də filan şey satmışam, subut eləmək üstündə, hətta böyük bir seçki kampaniyasının əsas məsələsi. Mən demək istəyirəm ki, baxın, əgər bir millətvəkilinin iqtisadi maraqları varsa, o millətvəkili o qanunvericilikdə maraqlı çıxış edəcək. Bunların da hamısı aliqaxtdır, bunların da hamısının obyektləri var, bunların da hamısının biznesləri var, hansı sahə üzrə monopolistlər, kesinə pullarını qazansınlar. Yox, o təzə deyilənlər, yox, lap onları qoyqıraq, aliqaxt olmayan. Bəli. Obyektə olmayan təzəb cavan bir 15-20 nəfər də gəlir. Onlar nə edib ki? Onlar da təcrübəsiz bacarıqsız. Nə edib ki? Yox, onunla mən, bəli, bu o demək deyil. Əgər onların həqiqi şəkildə seçilsələr, edilər. Hətta onlara indiki şəraitdə azadlıq verilsəydi, onlar danışardılar. Məsələn, deyək ki, indi hörmətli razı bizim Nurullayev də indi bu seçkinin deputatıdır da. Bəli. Amma görürsünüz necə? O, mən diqqət monitoring aparmışam. Bəli. Demək, orada danışanların elə mütləq əksəriyyəti, indi bu düz danışır, əyri danışır başqa, amma heç olmasa görünənlərin böyük əksəriyyəti ya müxalifət, ya dırnaq arasında heç olmasa. Budur. Ondan razıyam. Bundan heç çatmaq lazım. Mən də onu qeyd eləmək istəyirəm ki, zaten 70-ə yaxın Yeni Azərbaycan Partiyasının millətvəkili vardı. 65-di, neçədir. Və bir o qədər də ondan biraz az bir tərəflər adından salıblar ora, onlar da hakimiyyətin tərəfdar. Bu plan icra başçılarının müavinləri var. Sən demə, hansı yapın sədirlər. Bu yap özün buraxmalıdır. O heç o zeyni və mən onu çoxdan demişəm. Yeni Azərbaycan Partiyası buraxılmaz, sıfırdan yaradılmaz və yaxud da yeni bir partiya yaradılmaz. Özləri bilər. Mən nə deyim? Yo, bax, burada bax, bizim fikrimizdir. Özləri bilməz. Biz onu tələb edirik. Yo. Onlar cavab verməlidir bu situasiya üçün məsuliyyət daşıyırlar. Yeni Azərbaycan Partiyası bir qurum olaraq, bir təşkilat olaraq və təsisat olaraq bu hadisələr üçün məsuliyyət daşıyır. Bu Komünist Partiyası buraxıldı. Bunlar da eləcə buraxılmalıdır. Bəli, məncə Yeni Azərbaycan Partiyasının buraxılmasından daha önəmli məsələ parlamentdə müxalifətin və xalqın seçdiyi müxalifətin və xalqın seçdiyi bir tərəflərin təmsil olması önəmlidir ki, orada bir platforma olsun. Yəni orada müxalifət, əgər parlamentin o müstəvi olmasa, o müstəvi olmasa, dəyişikliklərin mexanizmi, dəyişikliklərin ola biləcəyi müstəvi parlamentdir. Başqası yoxdur. Ona görə yəni, mən o məsələdə ən optimal, asan yoludur, optimaldır, əlverişlidir odur. Legitimlik baxımından da ən yaxşısı odur. Bəs biz də çağırırıq ki, bugünkü iqtidar 5 var zaten. Bir 25 də deputatın istefaya göndərsin. Necə seçdirib elə, yəni seçdirməyib. Necə təyin edib elə. Necə ki bir zənglə bıraxdılar özlərini. 25 deputata zəng olunacaq ki, qardaş, istefa ərizəvi yaz get və 30 boş yerə normal, demokratik, şəffaf seçki keçirilsin və ora müxalifət və bitərəflər düşsünlər. Amma burada bir şərt də var. Yeni Azərbaycan Partiyası iqtidar heç bir namizəd vermir və heç bir namizəd dəstəkləmir. Qoy xalq kim istəyir seçsin. Yəni 125 deputatın 30-unun xalqın seçdiyi, fərq eləmir, müxalifət, bitərəf, xalqın seçdiyi deputat olması artıq
islahatların doğrudan da həqiqi mənada olacağını insanı inandırır. Yoxsa ki, yenə qeyd edirəm. Hə, dünənə qədər, məsəl üçün, sizin tutalım da, siz tənqid edən kimi tuturduq, bugün tutmuruq, bax, inkişafdır. Və yaxud dünənə qədər kimsə canlı yayım açırdı, səhərsin gəlib həbs eləyirdi, amma bugün tutalım, YouTube kanalı açıb həbs eləmirik. Yəni, bunlar yetimin papağını yetim başından götürüb, təzdən yetim başına qoyur, yetim deyir, sağ ol. Yəni, belə açılımlarla mən də düşünürəm ki, islahat demək olmaz və bu islahat sözü artıq elə bilin ki, biraz da hörmətdən düşür və əks bu islahatların imitasiya olduğunu, islahatların olmadığını, baş qatma olduğunu müdafiə edən tərəfin də mövqeyi güclənir. Yəni, Toral bəy, mən əlbəttə ki, %100 dəstəkləyirəm bu məsələdə sizin mövqeyi. Bir məsələni deyim, bax, indi biz Ramiz Mehdiyevə zaman-zaman danışırıq, ondan başlayıb ona qayıdırıq da. Mən bugünkü Ramiz Mehdiyevin yazısına da baxdım. Onu əslində, da mən oxumamışam, o Elmar yoxdur, Hüseynin qətindən bağlı. O şeymiş, dezinformasiyaymış, elə bir şey yoxdur. Demək, əslində indiki siyasətdə Ramiz Mehdiyev birinci rolda olmasa da, yəni bir icrası kimi, onun zihniyyəti və onun ruhu yaşamaqda davam edir. Mən bu məsələ diqqəti cəlb eləmək. Kabus kimi fırlar. Yəni, söhbət Ramiz Mehdiyev şəxsiyyətindən xəttindən gedir. Avtoritar, azadlığa, azadlığı bu proseslərin, o cümlədən bax, bütün ki, erməni işğalına qarşı mübarizədən danışıb. Azərbaycanın demokratikləşdirilməsi, insan hüquq azadlıqlarının təmin olunmasında addım atılması, məsələn, siyasi məhbus probleminin həll olunması bizim əlimizi, o deyir ha, yazıb Ramiz Mehdiyev ki, ermənilərin hibrid bizə qarşı olan təzavüzünə qarşı çox ciddi bir vasitələr verərdi. Bəli, razıyam. Bugün başa düşmək lazımdır ki, əslində Ramiz Mehdiyev onu deyir, amma beyni demir. Bizim ermənilər qarşısında bugün bir sıra uğursuzlarımızın bizdə avtoritar azadlıqlara boğulması ilə müşahidə olunan, insan və hüquq azadlıqlarının yerinə yetirilməməsi ilə bağlı olan məsələlərdən istifadə etməsi də olar. Bəli, bəli. Və ona görə də bir daha təşkil edirəm, demokratikləşmə və yenə də demokratikləşmə. İnsan hüquq azadlıqlarının yerinə yetirilməsi, icra olunması real olaraq, bunun üçün azad ədalətli seçkilərin keçirilməsi. Ondan sonra sizi inandırıram ki, orduda da, danışdığımız gömrükdə də, elm sahəsində də, elmlər akademiyasında 15-20 minə indi dissertasiya müdafiə edirlər. Elmə əsərlər yazdılar, biabırçılıqdır. Mən baxıram, bizim, indi mən açıqca deyim, mən bu açıq olanda pandemiyadan əvvəl, Axundov kitabxanasının elmi zalında mən çox oluram və müəllimlərimizi görürəm vaxtilə. 60-70 yaşında müəllimlər oturub yazırlar, köçürdürlər. Başqaları üçün dissertasiya yazırlar. Mən, yəni, bu reallıqdır, bu faktdır. Bu cür məsələ ortadadır. Ona görə də bütün bunlar üçün təkrar edirəm o azadlıq, yenə azadlıqlar. Bu kəsif hava ki, onun yaranmasında elə Ramiz Mehdiyevində çox önəmli bir çəkisi yeri vardır. Bu hava təmizlənməlidir və o baxımdan da məncə indi yəqin ki, yekunlaşırıq. Belarusiya hadisələri zaten onu sübut elədi ki, Belarusiya cəmiyyəti daha, yəni, istər o bizdə gərginlik baxımından, o sosial gərginlik baxımından, istər belə deyək də, sosial vəziyyət baxımından, yəni Azərbaycana nisbətdən daha rahat bir ölkə idi. Amma ona rəğmən o qədər sakin bir xalqdan birə ayırdı. Bax, mən bizdə də, məsələn, mən düşünürəm, o təhlükə bir qığılcıma bənddir. Yəni, bugün atılmayan bir addım, məsəl üçün, bugün güzək, hakimiyyətin atacağı təqdirdə güzəş kimi cəmiyyətə təqdim edəcəyi addımı sabah, məsəl üçün, cəmiyyət qəbul edə bilər. Ramiz Mehdiyev hadisəsində mürəkkəm oldu. Bəli. O, onun qohumu və onun digər başqa qohumları. Bir çox adamlar indi orada hüquq məsələsi və s. prosesual məsələlər nə idi, mən onu qıram, bir of dedi o günü. Bəli, bəli, bir rahatdan, nəhayət ki, ağ adamlardan da kim tutdu, elə bu qanunlar. Dedi və orada müxbirlərin orada olması, çəkilişin aparılması, hətta bu bir blogger var, sizin sinif yoldaşınız, ona şərait yaratdılar, orada bir döşədi. Mən dünən Tofiq Yağulundan məhkəməsində getmişəm, 100-ə yaxın adamdır, bir Nigar xanımı, qızını bıraxdılar içəri, təsəvvür edin ki, və tamamilə qeyri-şəffaf şəkildə, faktı qapalı bir şəkildə məhkəmə cəsini aparırlar. Özü ictimai diqqətli olan bir məhkəmədir. Bütün dünyanın, yəni Azərbaycana bağlı olan Azərbaycan üçün də cəmiyyət üçün və yeri gəlmişkən, o Tofiq Yaqub ya, oradan bəraət qərarı çıxmasa, o rüsvaçılıq olacaq. O cür məhkəmədən mühakimə qərarı çıxmaz mənim. Ümumiyyətlə, baxın, biz buradan nəyi deyirik?
bu qədər siyasi məhbusu niyə saxlayırlar əllərində? Yəni nədir bu, neynəmək istəyirlər? Yəni bu niyə açıb buraxmırlar? Yəni demirlər barışıq, islahat, milli birlik. Bir 50 nəfər sabah bir günün içində, yəni İlham Əliyev prezidentin bir imzasına bənddir də bu məsələ. Yəni bir imza atacaq və yüzlərlə siyasi məhbus dediyimiz insan öz ailəsinə qovuşacaq, gərginliyə azalacaq, haqsız yerə həyatlarını zindanlarda sürdən insanlar azad olunacaq. İndi Tofiq Yaqublu kimi bir insan Qarabağ qazisidir, müxalif, yəni siyasi ictimai bir xadimdir. Hansısa bir güya ki, avtomobil qəzasında bilinməyən bir, kimliyi də bilinməyən bir adamla güya intriqa, lap olsa belə... 6 ay dəbsdədir. Lap olsa belə, o adi bir cərimə də oluna bilər. Deyirlər ki, təhqir eləmişsən, xırda xuliqanı 200 manat cərimə bura. Yəni, bu elə bilin ki, kimsə və yaxud da kimlərsə, ya da hakimiyyətin özü bu xətti yürüdür ki, bir düşmənçilik abuhavası qalsın. Xalqınla da, müxalifətinlə də, cəmiyyətinlə də, ziyalısınla da, həkiminlə də, ordusunla da. Baxın, nə məntiqdir ki, bu təfəkkürdür ki, təklif olunur ki, ordudakı təqaüdləri o uyğunlaşdırmaq da, yəni faktiki orduda xidmət edən zabitlərin məvacibinə təqaüdçü zabitlərin pensiyaları belə deyək, uyğunlaşırdı da artım olan da burada da olur. Onu da dayandıraq. Biz niyə deyil, onu təhlükəcək kimlərsə... Bir o deyil. Bəli. Bu digər başqa pensiya təqaüd alanlara da aid olunacaq. Bu elə olsa nə baş verəcək? Sabah, deməli sabah əgər deməli bu Allah eləməsin bu inflyasiya falan baş verəndə lazımı qədər artıq müəyyən işləyən şəxs ki, onların narahatçılığı olsun deyə artıra bilərlər, amma o qədər, indi danışdım nazirə, mən qulaq astım o nazirliyin nümayəndəsi ki, müəyyən qədər bu da nəzərə alınacaqdır və s. amma aşağı nəzərə alınacaqdır və bunların həyat səviyyəsi yetişsin, aşağı düşəcək. İnsanlar ondan narahatdır. Xüsusən, mən hər şeyi qoyuram qurağa, xüsusən hərbiçilərə bunun aid olunması açıq, aydın provokasiya. Bəli, bəli, bax, döyüşən ordu üçün, düşmənlə üzə dayanan orduya sən deyirsən ki, mən sən pensiyaya çıxanda, təqaüdə çıxanda sənə baxmayacaq. Açıq təqaüd. Bu, belə bilin, baxın, bunu təklif edən Sahil Babayevdir. İndi onun qurumudur, məsəl üçün deyək. Bu da gəncdir, yenidir. Tutalım, indi sizlə bizim polemikamız vardır, köhnələr, yenilər. Bu yenilər də bunu deyir axı. Yəni, biz elə bil ki, kimlərsə cəmiyyətdə gərginliyin qalmasında, qarşı durmanın qalmasında, həyəcanın qalmasında, agresiv mühitin qalmasında maraqlıdır. Biz də qeyd edirik. Əgər biz islahat deyiriksə, dəyişilmə deyiriksə, yumuşalma deyiriksə, bu məsələlər öz həllini tapmalıdır. Bu məsələni siz qoydunuz, bu düz bir qədər əlahiddə məsələdir. Bu silahlı qüvvələrin müdafiə fondu var. Əgər bu dövlətin adamları bu korrupsiyadan və s. can qurtarıb, o bizim hərbiçilərimizin pensiyasının artırılması üçün maliyyə çətinliklərindən ehtiyat edirlərsə, Azərbaycan vətəndaşına müraciət eləsinlər, o çatışmayan pulu biz o silahlı müdafiələr qüvvələrində köçürdərik, amma onların demək, bugün zabit bilməlidir ki, mən nə qədər pensiya alıram, mənim indi tutduğum vəzifəyə uyğun şəkildə bu pensiyanı hərbidən sonra alacaq. Bu demək deyil ki, mənim pulum yoxdur, orduya pul vermirəm, zabitmə, təqaüdçü zabitmə pul vermirəm, amma Rövbindən Abdullayevin oğlu bir tankın qiymətindən saat taxır, 2 milyon dollara saat taxır və yaxud da İlmar Məmmədiyarovun oğlu. Yəni, bunların da əlindən alınıb büdcəyə qaytarılmalıdır. Demirsiniz, pulumuz yoxdur, o deyil, göstəririk. 3,7 hektar onun villası, birinin, nə bilim, New York'da evi, birinin qolunda sadı, birinin maşınları, birinin mülkləri. Alın qaytarın büdcəyə, büdcədə pul olsun. Saakaşvili bilirsiniz də hakimiyyətə gələndə elə elədi. Yəni, o birinci cinayətkar üsulla varlananların pullarını... Yəni, oğurluq olan, oğurluq xalqdan oğurlanmış hər şey qaytarılmalıdır. Amma eyni zamanda xalqa şərait yaranmalıdır ki, ölkə zəngin olsun, firavan olsun, büdcədə pul olsun ki, daim fasiləsiz olaraq bu təmin edilsin. Səfər Mehdiyev qafalı insanlar imkan verməz axı. Azad iqtisad zonu sizdir. Baxın, siz indi bəlli bir miqdarda gömrük rüsumlarının olmasının filan tərəfdarsınız da. Mən ümumiyyətlə Azərbaycanda nə istəyirsən olunur ki? Yox, mən sizə bir şey deyəm, yenə mən bu haqqın azını çəkməliyəm. Bəzən mən bu haqqın azını çəkəndə bizim müxalifətdəki pensiyonlar niyə reklam edirsə onu? Mənim də eyni ulliyyət haqqın azını da yazılarına da münasibəti məlum. İndiki kursuna və eyni ulliyyənin indiki mövqeyinə görə. Amma mən xatırladıram, bu haqqın az təxminən bir, bu yaxınlarda bir müşavir olmuşdu İlham Əliyevin prezidentin yanında və bir liberal inqilab iqtisadiyyatda adı bir yekə bir yazı geçmişdi. Azərbaycanda artıq liberallaşma. Onun dalınca nə baş verdi? Bir super holding yaratdılar, bütün dövlət
deməli o investisiya, dövlət investisiya. Hə, holding yaratdılar. Bütün dövlət komitələri, bütün məsələləri ora toxundu və danışılır ki, indi bunun da bir yaxşı izahatı falan da verilmir. Ki, məqsəd odur ki, əlverişli yerləri özəlləşdirsinlər, neftə və s. başqa sahələrdə. İndi bu şayə də ola bilər. Amma eyni zamanda da onların ziyanlarını silsinlər dövlətin hesabına və s. və bu vaxta qədər o korrupsiya nəticəsində yeyilib dağılmış məsələləri də sıfırlasınlar. Yəni demək istəyirəm ki, belə çıxır ki, bu da sizin iqtisadi liberal inqilabınız. Yox, yox, bəy. Burada baxın, əhaliyə, xalqa şərait yaradılmasa, əksinə qəbul olunan bütün son qərarların hamısı birbaşa əhaliyə təsir eləyən qərarlardır. Yəni, adi şəxslərə, vətəndaşlara heç siyasətlə məşğul olmayan, heç iqtisadiyyatla belə deyək, işinə gedib eləyən. Yəni, bu məsələlər, yenə qeyd edirəm, cəmiyyətdə gərginliyi artırır, cəmiyyətdə qarşı durmanı artırır və hətta sabah müxalifət iqtidar bir araya gəlsə belə, o birlikdə cəmiyyət, xalq təmsil olunmasa, onda heç bir faydası yox. Mən öz yaşım sözümü deyirəm. Yəqin yaşınaşda çox danışdıq. Əli. Çox vaxtını almayaq bizim hörmətli qulaq asanlar olubsa. Onların hamısına da indidən təşəkkürlər bildirirəm. İndi çalışacaq yayılsın. Yəni, əvvəla Azərbaycanı idarə etməyə qadir olan kifayət qədər bizim cəmiyyətin potensialı var, siyasi potensialı var, mütəxəssis, ixtisaslı kadr potensialımız var. Bütün sahələrdə, iqtisadi, xarici siyasət, müdafiə və s. sahədə. O cümlədən bizlər də, Azərbaycanın milli qüvvələri də bu sahədə öz çiyinlərini bu problemlərin həlli üçün və dövlətin idarəçiliyi üçün qoymağa hazırdırlar. Bu bir. Əlifəz Elçibəyin sözünü bir daha təşkil edirəm ki, biz heç kəs hakimiyyətə gətirmək barədə danışmırıq. Hakimiyyətə gələn olsa, biz gətirib, bizdən asılı olsa, özümüz içimizdə olacaq və seçki yolu ilə olacaq. Bu işin də bu tərəfi. Hə, xalqın müəyyən elədiyi indiki demək, dövrdə hansı idarəçilik sistemi olacaqsa, biz də ümumilli məsələlərin həllində ona dəstək verəcəyik. Və yeri gəlmişkən, mən bir daha buradan öz təkliflərimizi, elə siz də bu təkliflərin müəlliflərindən birisi səsləndirirəm ki, siyasi partiyalar kimlər bir araya gələ bilərsə, nə mənada bir araya gələ bilər? Müzakirələr üçün bir araya gələ bilərsə, toplanmaq lazımdır, yığılmaq lazımdır. Bu məsələləri təkcə bu demək kamera və mikrofonlarla müzakirə eləmək lazım deyil. Bir dəyərimiz stol arxasında əyləşmək lazımdır və öz tələblərimizi, təkliflərimizi konseptual şəkildə Ramiz Vehdiyevin bugün dediyi kimi konseptual şəkildə demək, təqdim eləmək lazım cəmiyyətə də, iqtidara da və mən hesab edirəm ki, demək, ən yaxın dövrdə bu il, bu qalan hissəsində və gələn ilin birinci yarısında Azərbaycan çox ciddi dəyişikliklər ərəfəsindədir və bu dəyişikliklərin xalqımızın maraq və mənafələrinə uyğun olması üçün indiki iqtidarda olan şəxslərlə də, müxalifətdə olan şəxslərlə də, vətəndaş cəmiyyəti şəxslərlə də və insanlarımızın hamısı ilə biz bir yerdə olmağa hazırıq, bir yerdə olacağıq. Azərbaycanı, Azərbaycanın milli qüvvələri xilas eləyəcək. Hamıya uğurlar olsun. Mən də bəy, sonda hakimiyyətə bir qısa mesajımız nədən ibarətdir mənim də bir partiya olaraq? Yəni, islahat deyirlərsə, islahat eləsinlər. Bunun artıq əməli addımlarla, fəaliyyətlə özünü göstərməlidir bu islahatlar. Və hakimiyyət artıq xalqınla qarşı durmadan imtina eləməlidir, müxalifətinlə qarşı durmadan imtina eləməlidir və nəhayət ki, güclü və bütöv Azərbaycan uğrunda addımlar atmalıdır. Mən də sizin dediyinizi tam sözbəsöz təkrar edə bilərəm ki, biz də dövlət və dövlətçilik, millət naminə, Qarabağ naminə istənilən konfigurasiya və yaxud istənilən məsələlərdə sinəmizi önə verməyə hazırıq. Tək ki, bu iqtidarın belə bir niyyəti olsun. Sonda da bizə sizinlə bu debatı canlı yayımlamaq şərait yaradan dostlara təşəkkür edirəm ki, bizə bu imkanı yaratdılar. Baxan dostlar, baxan insanlara da bir daha minnətdaram ki... Gələn aydan da arzu eləyək ki, sistemli şəkildə artıq arzu olaraq bu məsələ davam eləsin. Yəni, mən düşünürəm ki, nə qədər paralel olsa bəy bu məsələlər, yəni biz ola bilər, başqaları ola bilər. Yəni cəmiyyəti maarifləndirmək, diskussiya, yəni bu informasiyanın cəmiyyətə ötürülməsində önəmli olardı. Çünki zaten məhdud bir cəmiyyətdə yaşayırıq. Təşəkkür edirəm sizə də mənə diskussiyaya çıxdığınız üçün və tamaşaçılara da bizə vaxt ayırdıqları üçün təşəkkür edirəm. Sağ olun. Dəvət üçün də minnətdarım bir daha dostlara.